Dəyərli müştərilərimiz, hər vaxtınız xeyir. Yeni bir mənzilimiz satışa çıxdı. Xırdalanda texnikuma yaxın bir ərazidədir. Dindar bir qardaşımızın evidir. Gəlmişəm o evi çəkməyə. Deməli, bu mənzilimiz 69 kvadratdır. Qanuni 2 otaqlı bir mənzildir. Yarı əşyalı qiymət 66 min manatdan satışa çıxdı. Mətbəximiz burada yerləşir. Paltaryan, deməli, soyuducu mənzildən çıxacaq. Deməli, mənzilimizin giriş hissəsidir, divanıdır və burada yerləşir mənzilimizin sanitar qovşağı. Allah Taala hər bir evi uşaqlı qaralı eləsin. Burada mənzilimizin uşaq otağıdır. İstilik sistemi kombidir. Qaz var, su var, işıq var. Ondan sonra keçək əsas yataq otağından sizə tanış edeyim. Burada mənzilimizin əsas yataq otağı yerləşir. Və buradakı bütün əşyalar hamısı qalır. 69 kvadratda 66 min manatdan satışa çıxdı. Sənəd müqavilədir, tam etibarlı binadır. Binada da tam yaşayışlı bir binadır. Belə buradan elə namaz qılan qardaşlarımıza salam olsun. Real müştərilərə təbii ki, endirim olacaq. Bugünlük bu qədər. Sağ olun, var olun.